Fövqəladə Hallar Nazirliyinin Xüsusi Riskli Xilas Etmə Xidmətinin Döyüş və Xüsusi Hazırlıq İdarəsinin Pirotexnik və İstehkam Hazırlığı Şöbəsinin rəisi Kapitan Süleyman Heydərova vaxtından əvvəl mayor hərbi rütbəsi verilib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Qeyd olunub ki, həmçinin Heydərov hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunub. Belə ki, bugün Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov Süleyman Heydərovla görüşüb. Görüşdə rütbə və medal Heydərova təqdim edilib. Hatırladaq ki, Heydərov Ağdam rayon ərazisində mina təmizləmə əməliyyatı zamanı piyada əleyhinə minanın partlaması nəticəsində xəsarətlər alıb.